Salam dostlar, kanala hoş geldiniz. Bu videoda trigonometriya bölməsindən seçilmiş misalların izahına baxacağıq. Əvvəlcə misallara keçməzdən öncə bir iki qeydlərimizi aparaq ki, misalları həll etdikdə təkrarçılıq yaranmasın. İlk qeydimiz bu olacaq ki, sinüs alfamız kosinüs betaya bərabərdir. O zaman ki, arqumentlərin cəmi, yəni alfa ilə betamızın cəmi olsun 90. Məsələn, bəzi misallarda sinüs 36 görsək, biz onun yerinə gedib kosinus 54 yaza bilərik. Niyə? 36 ilə 54-ün cəmi 90 verir. Yaxşı, bu niyə belədir? Mən sinus 36-ın yerinə yazım ki, 90 çıxılsın 54. 36-ın yerinə 90 çıxı 54 yazıram. Mən biləyəm ki, 90-da nə olur? Ad dəyişir, olur kosinus. 90-dan çıxanda birinci rübə düşürəm. Birinci rübdə də sinusun müsbətdir. Onda kosinus 54. Bu qaydanı yadımıza saxladıq. İkincisi tangenslərlə bağlıdır. Tangens alfa bərabərdir kotangens betaya. Burada da həmin qayda alfa ilə betanın cəmi 90 olmalıdır. Yəni harda gördük tangens 40-dır. Yəni harda gördük demək lazım olduqda kotangens 50-yə bərabər olacaq. Bunun da qaydası həmçinin sinusdakı kimidir. 40-ın yerinə 90 çıx 50 yazsaq ad dəyişəcək, keçəcək kotangensə. Bunlar aydın oldusa, keçirik ilk misalımızın həllinə. Deməli, bizim misalda kotangens alfa və kotangens betanı verib, alfa plus betanın dərəcəsini istəyir. Mən elə düsturdan istifadə etməliyəm ki, orada kotangens alfa və kotangens beta olsun. Həmçinin buradan alfa plus betanın dərəcə ölçüsünü tapın. Ağılma kotangens alfa üstə gəl beta düsturu gəlir. Çünki bu açılışında mən bilirəm ki, nə idi? Kotangens alfa, kotangens beta çıx 1. Bölünsün kotangens alfa ilə kotangens betanın cəmidir. Bunlar da mənim əlimdə var. Gətirib yerinə qoyuram. Kotangens alfamın yerində durur 2-də 1. Bərabər qoyaq. Kotangens betanın yerində 3-də 1. Çıxılsın 1, bölünsün. Məxrəcdə də bunların cəmi olacaq. 2-də 1, üstə gəl 3-də 1. 2-də 1, 3-də 1-ə vururam, edir 6-də 1. 1-in yerinə 6-da 6 yazaq. Rahatlıq üçün. Mən bilirəm ki, kəsirlərimi nə vaxt toplayıb çıxa bilərəm. Məxrəcim eyni olanda 2 ilə 3-ün ortalama məxrəci olar 6. 6-dırsa 6-da 3, üstə gəl 6-da 2. Sürətdə 6-da 1-dən 6-da 6 çıxsam mənfi 6-da 5 edər. Məxrəcim 6-da 5 edər. İxtisarımı aparsam, alacağım mənfi 1. Deməli, mən tapdım ki, kotangens alfa üstə gəl beta mənfi 1 olmalıdır. Məlumdur ki, kotangens 1-i nə vaxt alır? Müsbət 1-i 45 dərəcədə mənfi olması üçün bu ikinci rübə keçməlidir. Ya üzərinə 90 gələ, ya da 180-dən çıxaq, o da verəcək bizə 135 dərəcə. 135 dərəcəmizə radianla ifadə eləmək üçün 180-ə bölüb sürət və məxrəci 45-ə ixtisar aparsaq, alacaq 4-də 3 pi. Cavabımız olacaq A bəndi. Növbəti misala davam edək. Bizə verilmiş ifadəni sadələşdirməyimizi istəyir. Mən burada nə edim? Ağlıma gələn tək bir şey, burada tangens alfa, tangens betaların yerinə sinusla kosinusla əvəz edib orta məxrəcə gətirmək olacaq. Kosinus alfa çıx beta yerində qalsın. Mötərzənin içində tangens alfa, tangens betanın yerinə sinusla kosinusla olanını yazıram. Sin alfa, kos alfa, sin beta, kos beta. Çıxılsın biri də öz yerində, sonradan indi orta məxrəcə gətirəcəyi. Üstə gəl həmin qaydanı ikinci mötərzədə də edirəm. Mötərzəmin içində orta məxrəcə gətirəcəm. Bu ifadədə mənfini çölə versəm, olacaq kos alfa, kos beta, çıxılsın sin alfa, sin beta. O da mənə nəyin açılışını verəcək? Kosinus alfa üstə gəl beta. Onu düsturu yığcamlaşdırdım. Məxrəcim də qaldı, olduğu kimi. Bu mötərzənin sürətində bu mənə aydındır ki, kos alfa çıx betanı verir. Kos alfa plus betamız da burada var. Xərcimiz olduğu kimi qalır.
diqqətlə baxsa, bir ifadənin mənfisi, bir də müsbəti. Bunlar bir-birlərini apardı, geriyə cavabımız qaldı 0. Növbəti misalımız, burada diqqətlə baxsa, kvadratlar fərqi görərik, A kvadratı çıxıb B kvadratı. Onda nə edirəm? Düsturun açılış qaydası ilə buruqları ayıraram. Sürətim olar tangens alfa çıx, tangens beta. Bir dəfə tangens alfa üstə gəl tangens beta. Məxrəcə də həmin qaydanı tətbiq edək. Olsun, 1 çıx tangens alfa, tangens beta. Bir dəfə də 1 üstə gəl tangens alfa, tangens beta. Burada qruplaşdırmaları aparaq. Çünki düstur oxşur. Məsələn, tangens alfa çıx tangens beta ilə 1 üstə gəl tangens alfa tangens beta 1 götürsək, bizə kimin açılışını verəcək? Aşağıdan yazaq. Tangens alfa çıxılsın betanı. Digər yandan, tangens alfa üstə gəl tangens beta ilə məxrəcdəki 1 çıxı götürürəm. Bu da mənə verəcək tangens alfa üstə gəl betanı. Artıq əlimdə var ki, alfa çıx beta 30 dərəcədir. Alfa üstə gəl beta da 60 dərəcədir. Yadıma salıram ki, tangens 30-da nə alır? Tangens 30-da 1 bölünsün kök 3 alır. 60-da isə sadəcə kök 3 alır. Və kök 3-lərimiz də ixtisar getsə, geriyə qalacaq 1. 34 nömrəli tapışırıqda. Burada fikir versək, tangens alfa üstə gəl 30 mənə deyir 1 olub. Yadıma salıram ki, tangens 1-i nə vaxt alır? 45 dərəcədə. Onda 45 dərəcədirsə, deməli alfa yerinə nə duracaq? 15 dərəcə duracaq. Gətirib bütün alfalarını yenidə 15 yazsaq, 75 üstə gəl 15, üstə gəl 10 kosinus, 75 çıx 15. 75 ilə 15 90 verəcək. Mən bilirəm ki, sinus 90-da nə alır? 1 alır. 2-ni də 1-ə vursaq, alaraq 2. 75-dən 15 çıxsaq, eləcə 60. Kosinus 60 dərəcədə də 2-də 1 alır. Onda əvvəlcə onun 2-də 1-ini tapaq, edər 5. 2 ilə də 5 topladıq, edər 7. Bu qədər. Növbəti misalımız. Burada bizdə tangens alfa üstə gəl beta soruşur və verilən ifadəni biz sadələşdirməliyik. Bunu sadələşdirmək üçün eləyək. İlk ağla gələn mötərizələri vurub açmaqdır. İndi bəzi qruplaşdırmalar aparaq. Fikir versiyaz sin alfa cos beta sol tərəfdə, sağda da cos alfa sinus beta. Bunları bir yerə yığıb. Onda nə olacaq? Sin alfa cos beta burada yerində qalsın. Bu mənfidir. 7-ni dəyişəndə işarəsində dəyişir. Kosinus alfa sinus beta. Bərabərdir. Burada kos alfa kos betadır. Burada da sin alfa sin betadır. Bu da bunun yanına getsə, versin kos alfa kos beta. Burada müsbətdirsə, yerini dəyişirsə olur mənfi. Sin alfa sin beta. Artıq düsturlar bizə tanışdı. Bu düsturumuz bizə sinus alfa üstə gəl betanı verər. Bu düsturumuzda kosinus alfa üstə gəl betanı verir. Hər tərəfi kosinus alfa sinus betaya bölsən, onda bunlar gedər, qalar 1. Təsadüfə baxaq ki, burada mənə nə verəcək? Tangens alfa üstə gəl beta. Mən tangensin yerinə sinus bölünsün kosinus yaza bilərəm. Və cavabım deməli olacaq 1. Növbəti misalımızda tangenslərlə bağlıdır. Mən burada tangensin rahatlıq üçün sinusları gətirəcəm, sinus kosinusa. Tangens alfa sin alfa bölü kos alfa isə kvadrat olacaq. Sin kvadrat bölünsün kos kvadrat. Arqumentim də 20-dir. Cəgəl 2 sinus 20 bölünsün kosinus 20. Tangens 50-nin yerinə kotangens 40 yazsam mənə daha da sərf eləyər. Bu nə ilə bağlı idi? Arqumentlər cəmi 90 deyirsə, mən dəyişə bilərim. Kotangens 40-ın da əvəzinə yazın kosinus 40 bölünsün sinus 40. Hələ ki, sağ tərəfdə bəzi sadələşmələrimiz aparaq. Sinus 40-ı da sinus 2 alfa əsasən aça bilərəm. Açanda nə olacaq? 2 sinus 20, kosinus 20. Onda nə olar? 2 sinus 20-lərim gedər. Məxrəcim kosinus 20 olsun, kosinus 20 qalır. Onda sin kvadrat 20 bölünsün kos kvadrat 20. Digər məxrəcim kosinus kvadrat 20. Sürətimdə doldu kosinus 40.
Kosinus 40-ı da kosinus 2 alfanın üstündən istifadə etsək, əvvəlcə orta məxrəcə gətirək. Məxrəcəmizi indi kosinus kvadrat 20 yaza bilərəm. Olsun sinus kvadrat 20. Kosinus 40-ı da kosinus 2 alfa kimi açıram. Yəni kosinus 2 vurulsun 20 kimi düşünsəm. Onda da hansı düstürdü? Ümumi düstürü kosinus kvadrat 20 çıxılsın sinus kvadrat 20-dən istifadə edək. Sinus kvadrat 20-lər getdi. Qalacaq cos kvadrat 20 böl cos kvadrat 20, o da bizə verəcək 1. Növbəti 42 nömrəli misalımız. Burada tangens alfa ilə tangens B bizim tənin kökləridir. Onda vyetə görə köklərin cəmi, yəni tangens alfa ilə tangens B tamın cəmi, x-ın qabağında duran əmsalın əks işarəsi olmalıdır. Mənfi 2 kök 5-dirsə, müsbət 2 kök 5 olacaq. Hasil edilsə sərbəst həddimdir, yəni tangens alfa tangens B-yə vursam, almalıyam müsbət 2. Məndən istəyir ki, tangens alfa bölüsü beta bölünsün 2-ni tapın. Birinci tangens alfa üstə gəl betanı hesablayaq, sonra 2-yə bölərik. Üstünün açılışını qeyd edək. Cəmləri bilirəm ki, nə verirdi? 2 kök 5. Hasili 2 verir. 1-dən də 2 çıxsa, olar mənfi 1. Mənfi ilə böləndə təbii ki, cavabımız mənfi olacaq. Deməli, tangens alfa bölüsü betanın yerində durdum mənfi 2 kök 5. Onda bölsək 2-yə, 2-lərimiz ixtisar gedər və cavabımız olar mənfi kök 5. Növbəti misalımız. Növbəti misalımızda sinus 123-ü A verib, sinus 246-nı istəyir. 246-nı mən hiss edirəm ki, burada nəsə 2-yə vurulub. Yəni, 246 yerinə 2 vurulsun 123 olsaydı, 123-ə də bir alfa desəkdi, sinus 2 alfa kimi aça bilərdim. Onda açılışı necə olacaqdı? 2 sinus 123, kosinus 123. Əlimdə sinus 123 var, A-ya bərabərdir. Tapmalıyam kosinus 123-ü. Kosinus 123-ü necə tapaq? Eynilikdən istifadə edək. Sin kvadrat 123, üstə gəl kos kvadrat 123, 1 olmalıdır. Onda buradan kos kvadratımızı birinci tapmaq üçün sinus kvadratı digər tərəfə ataq. Mənə kosinus lazım olduğuna görə kökə salaq. Kökə salanda ona kosinus 123-ümüz olacaq. Kök altında 1 çıxılsın sinus kvadratı 123. Amma 123 dərəcə ikinci rübdə olduğuna görə və ikinci rübdə də kosinus mənfidir. Qabağa bir mənfi atacağıq. Sinus 123 aldısa kvadratı təbii ki A kvadrat eləyəcək. Onu da sadələşdirsək kök altında alacaq. Bir çıxılsın A kvadrat. Bu ifadəni varıb yuxarıda yerinə yazacaq və son sadələşməmizi aparaq. Mənfiyə vurulanda mənfi 2A bir dənə də kök altında bir çıxılsın A kvadrat olacaq. Cavabımız yerindir. 41 nömrəli misalla davam edirik. Burada bizə verilən ifadəni hesablayın deyir. Fikir verək, sinus 18, kosinus 18, kosinus 36 argumentlərinin arasında bir 2-yə vurma var. Deyirəm ki, sürətdə bir dənə 2 olsaydı, bunu mən sinus 2 alfaya yığa bilərdim. Bunun üçün özümdən yuxarıya, yəni sürətə 2 atdımsa, məxrəcə də 2 atmalıyam. Misalı pozmamaq üçün. Onda sürətə sadələşdirəndə olacaq sinus 36, kos 36, məxrəcimizdə də olacaq 2 kosinus 18. Sürətim yenə düstura gələrdi, amma məndə bir dənə 2 olsaydı. Sürətə yenə 2 əlavə edirəmsə, məxrəcə də 2 əlavə edirəm. Bunları yığıram sinus 72-yə. Məxrəcim olur 4 kosinus 18. Argumentlərim cəmi yenə 90 verdiyinə görə bunlar bir-birinə bərabərdir. İxtisar gedər və olar 4-də 1.